Bugünləri həqiqətən də çox önəmli olan bir mövzu barəsində sizlə danışacağıq. Nəzərə alsaq ki, hal-hazırda koronavirusla bağlı karantin müddətindəyik və bizim talasemiyalı, xüsusilə də hemofiliyalı uşaqlar üçün özəlliklə bu dəqiqə qan ehtiyatı lazımdır. Onlara donora ehtiyacı var. 1500-dən çox uşaq var ki, Azərbaycanda artıq talasemiya xəstələri kimi qeydiyyatdan keçiblər. Ona görə də onlara yardım üçün sizə müraciət edirik. Müraciət edirik ki, siz donor olasınız. Bu problemin nə qədər əhəmiyyətli, nə qədər böyük və nə qədər məlumatı Talasemiya Federasiyası İctimai Birliyinin sədri Nailə xanım Qulliyeva verəcək. Elə hal-hazırda onunla canlı yayıma daxil olmağa çalışırıq. Salam. Nailə xanım, hər vaxtınız xeyir. Necəsiniz? Salam, Firxan. Çox sağ olun. Mənə zənglər gəlir, ona görə hərdən bir efirdən çıxıram. Bir paralarda telefonu uzaqlaşdırsaz ki, sizi yaxşı görə bilək, Nailə xanım. Əgər imkan varsa. Belə yaxşıdır mı? Bu çox güzel görürük hal-hazırda. Bir kaldırsak siz üzrü tam görürsünüz. Özünüzü de rahat görebilirsiniz. Ki görenler de sizi en azı müraciət edən zaman rahat görebilsinler. Necə eləyim ki? Burada düzgün eləyim ki? Ne güzel de bu harfası gözü çıkartın. İndi yaxşıdır. Olmayacak. Yaxşı, mən belə saxlayarım. Belə yaxşıdır mı? Yaxşıdır, yaxşı, qalmır, hə? Git, yanmır. Okey, heç problem yoxdur. Dostlar, nəzərinizi çatırmaq istəyirəm ki, hal-hazırda bizimlə canlı yayımda Talasemiya Federasiyası İctimai Birliyinin sədri Nailə xanım Qulliyevadır. Nailə xanım, ilk öncə istəyərdim ki, bu talasemiya xəstələri barədə bizə məlumat verəsiniz. Daha sonra artıq mövzumuzu bir balaca da açıq və dostlarımızla maraqlandıran hər hansı sual varsa, buyurun, direktə yazın, biz də böyük məmniyyətlə cavablandıracaq. Buyurun, Nailə xanım. Talasemiya irsi bir xəstəlikdir. Və talasemiya, onu qeyd eləmək istəyirəm ki, talasemiya heç bir infeksion xəstəlik deyil, irsi xəstəlikdir və Azərbaycanda hər 12-ci insan talasemiya genin daşıyıcısıdır və nə vaxt iki gənc insan ikisi də daşıyıcı olursa və nigaha girirlərsə, o zaman hər bir hamilə vaxtında bir risk var ki, 25% risk var ki, o insanlarda talasemiya xəstəsi, yəni uşaq talasemiya xəstəsi ola bilir. Və onun üçün siz bilirsiniz, hazırda ölkəmizdə qanun əsasında nigahdan öncə mütləq talasemiya daşıyıcı ya daşıyıcı deyil, o testi mütləq eləyirlər və əgər iki insan talasemiya daşıyıcıdırsa, onlara izah olunur. Ya ona o demək deyil ki, onlar evlənməməlidirlər. Sadəcə onlara izah olunur ki, 25% təhlükə var ki, uşaqlar xəstə ola bilir. Yəni talasemiya ilə dünyaya gələ bilirlər. Və eyni zamanda onun ki, daşıyıcı eyni anda ailə qurmağa məsləhət olurdu, düzdürmü? Yəni 75%-dir ki, sağlam uşaq dünyaya gələ bilir. 25% təhlükədir, amma hal-hazırda ölkəmizdə də prenatal diagnostika deyilən bir test var və 8-12 həftə hamilə vaxtında qadınlar o testdən keçə bilirlər ki, uşaq sağlamdır yoxsa deyil və sonra bu ailənin qərarıdır ki, bu uşağı dünyaya gətirmək istəyirlər ya yox. Ya yox. Eyni zamanda çox sevindim. Siz bizə bu Talasemiya Federasiyası İctimai Birliyi haqqında da məlumat verəsiniz. Onun səbəbi nə idi? Yaranlar hansı işlər görürük? Bax, bu Federasiya İctimai Birliyimiz. Bu haqqda da əslində, Azərbaycan Talasemiya Federasiyası 2014-cü ildə yaranıb və daha öncə Azərbaycan Talasemiya Federasiyasının təsisçilər başqa qurumda olmuşdular. Yəni, 2004-cü ildən şəxsən mən ictimai işlə məşğulam.
Və bizim əslində əsas məqsədimiz əlbəttə ki, talasemiya pasiyentlarımıza düzgün müalicə almaq, köməkliyi göstərməyə, marifləndirmək insanları ki, talasemiya nədir, düzgün müalicə nədir. Və bizim ən böyük işimiz Azərbaycanda qan donorluğu inkişafı ilə biz məşğuluq. Əsas korporativ donorluğun inkişafı ilə, yəni biz dövlət qurumlara, biznes qurumlara müraciət edirik və qan yığma aksiyaları təşkil edirik Mərkəzi Qan Bankı ilə birgə. Və indi hal-hazırda qan verməyə gedə bilmir və bu bir qədər mənfi təsir göstərir. İndi vəziyyət necədir? Mən elə hal-hazırda bankından. Bəli, mən gördüm sizin çəkilişi gördüm. Bilmirəm mənim səsim gəlir ya yox. Çünki aha. Mən gördüm sizi indi hazırda qan bankında çəkilişinizi. Çox sağ olun. Təşəkkür edirik. Hər bir donora biz təşəkkür edirik ki, bizi yalnız buraxmırsınız. Martın 15-dən sonra bütün qan yığma aksiyalar təfirə salındı və biz çox qorxduq ki, bizim uşaqlarımız necə olacaq? Əslində, bu bütün ölkələrdə, harada ki, talasemiya pasiyentlər yaşayır, demək olar ki, bütün ölkələrdə var. İnanın ki, hazırda vəziyyət o qədər gərgindir başqa ölkələrdə. Amma biz 3 həftə öncə biz müraciət etdik bizim gözəl xalqımıza ki, bizi yalnız buraxmayın, bizə lütfən dəstək olun, qan verin. Və çox inanılmaz vəziyyətdir ki, o qədər insanlar gəlir, o qədər insanlar, siz özünüz indi qan bankında olmuşsunuz və görmüşsünüz ki, nə qədər insan gəlir qan verir. Bu bir möcüzədir, mən deyərdim ki, bu gerçəkdən bu bir möcüzədir və biz çox minnətdarıq. Hər biri bizə, hər bir insana hansı ki bizə zəng eləyir, mesajları yollayır, gəlir qan bankına qan verir ki, biz gerçəkdən vəziyyət indi stabilləşir. Yəni biz indi uşaqlarımıza qan köçürdürük rahat. Yəni hər hansısa bir narahatçılıq yoxdur ki, bir pis şey ola bilər, bu uşaqlarımızın başına gələ bilər. Yəni şükürlər olsun. Bizim xalqımızın dəstəyi ilə bizim uşaqlarımız yaxşıdır və inanırıq ki, belə də davam edəcək. İnanırıq ki, donorlar, ya insanlar, yeni donorlar, yəni yeni ya insanlar hansı ki, ilk dəfə qan vermək istəyirlər, yəni bu yeni donorlarımız daha çox insan maraqlanar və daha çox insan qan bankına gələr və bizə dəstək olar. Ki, maraqlıdır mənə ki, uşaqlar neçə müddətdən bu qanda gedirlər, bu xüsusilə səhbət polisiyaya ki, o dövrü deməli, bizim uşaqlarımız hər 6 yaşından başlayaraq, yəni 6 yaşına qədər bir talasemiya pasiyenta bir donorun, yəni bir ayda bir donorun qanı lazımdır. Amma 6 yaşından sonra bizim uşaqlarımıza 3 həftədən bir 2 donorun qanı lazımdır. Yəni, deyim ki, 6 yaşındakı uşaq 3 həftədən bir 2 donorun qana ehtiyacı var. Və düşünün ki, biz yəni 1500-dən çox uşaqlarımız var. Düşünək ki, 506 yaşından balacadırlar və 1006 yaşından böyükdürlər. O deməkdir ki, ən azı 3 həftədən bir 1000 uşağa 2000 donor gəlib qan verməlidir ki, bizim uşaqlarımızda yəni rahat olsunlar, yəni qan olsun, onlar yaşamağa davam etsinlər. Bu heç də az göstərici. Əlbəttə ki, ona görə nə qədər çox olsa, o qədər yaxşı deyirik. Və hal-hazırda qan bankının ən çox hansı qan qrupuna ehtiyacı var? Ümumiyyətlə, mən bunu da qeyd edeyim ki, 10 milyon əhali üçün 1500 nəfər talasemiya pasiyentlər yaşayır. Yəni, bu gerçəkdən çox yüksək bir rəqəmdir və onu düşünək ki, yəni talasemiyadan başqa nə qədər insanlara qan lazım ola bilir? Əməliyyatda, bədbaxt hadisə, doğuş zamanı.
və sadəcə talasemiya üçün, talasemiya uşaqlar üçün, talasemiya uşaqların müalicəsi üçün düşünək ki, 2000-2500 donor hər ay qan verməlidir. Bu gerçekten görün nə qədər qan bankının nə qədər məsuliyyət işi var ki, bu insanları cəlb etməyə və talasemiya pasiyentlara vaxtında qanla təmin etməyə. Və qan qrupları bizdə uşaqlar bütün qan qrupları və bütün resurslarla yanı var. Əslində çox yəni qanla problem yaşayanda bir mənfi resurslarla qanlar geç tapılır. Çünki donorlar da mənfi resurslardan daha azdır, yəni insanlar daha azdır ona görə. Amma yəni dediyim kimi uşaqlar bütün 4 müsbət, yəni 4 qan qrupu müsbət və 4 qan qrupu mənfi resurslarla bizdə var və hər bir qana ehtiyac var. Nəzərə alsaq ki, mənim qan müsbət 4-dür. Yalnız bugün bugün sadəcə o məndən qan almadılar ki, qanımın faiz aşağı olduğuna görə, yəni orada da kriteriya var qadın və kişi bəylərdə və lazımdır ki, qanın faizi qalsın. Bizim üçün də bu da ola bilər ki, əslində mən bu yaxınlarda keçirdim. 2-3 ay bundan qabaq. Yəni ola bilər ki, qanın faizinin dərəcəsinin düşməsi də məhz bu əməliyyatla bağlıdır. Çünki əslində özümü həmişə sağlam hissetmişəm. Düşünürdüm ki, məndə qanla bağlı problem olmayacaq, immunitetim daha güclüdür. Amma əməliyyatdan, elə orada da bugün məndən qan alaraq qeyd elədilər ki, bir şey buna eşidilmir məndə, ya mən sizi eşidmirəm, ya... Çox gözəl eşidirik. Biz eşidirsiniz. Aha, bəli, bəli. İndi eşidirəm. Şəkürlər. Mən onu qeyd eləmək... Mən onu qeyd eləmək istəyirəm ki, baxın, bu çox insan, məsələn, müraciət edir qan bankına və sonra mənə yazır ki, o, bilirsiniz, mənim qanım aşağıdır, götürmədilər, nədən belədir. Bu çox vacib bir məsələdir ki, hər bir insan bilməlidir ki, qan donoru sadəcə, deyim, sağlam, tam sağlam insan ola bilər. Yəni, tam sağlam insan nə deməkdir? Onun qanın hemoqlobini yüksək olmalıdır, təziyi normada olmalıdır. Hər hansı bir əməliyyat keçirməməlidir son bir ilə, yəni deyirlər. Hər hansı isə bir xronik xəstəliklər olmamalıdır. Yəni, ən çox vacib məsələdir ki, donorun sağlamlığı. Donorun sağlamlığı da çox vacibdir. Yəni, insanın sağlamlığı da çox vacibdir. Və ondan sonra onun başqalara kömək etməyi. Yəni, mən fürsətdən istifadə edərək, mən... demək istəyirəm ki, əziz insanlarımız, yəni qan donorlarımız, biz gerçəkdən çox təşəkkürük ki, siz gəlirsiniz, siz istəyirsiniz bizə kömək eləməyə. Amma əgər qan bankının həkimləri icazə vermirlərsə, o deməkdir ki, sizin sağlamlığına ziyan ola bilər. Və bunu biz heç də istəmirik, kimsə də istəmir ki, donorların sağlamlığına ziyan verməyə. Ona görə, yəni donor tam sağlam insan olmalıdır. Və siz qan donor olmağa qərara gələndə görürsünüz ki, orada məsələn, kimisi yaşayır və bilmir ki, onun hemoqlobini aşağıdır. Amma gedib qan donoru olmaqla siz bilirsiniz ki, aha, hemoqlobin aşağıdır. Deməli, siz öz sağlamınıza daha yaxşı baxmalısınız. Yəni, başqa həkimlərə müraciət etməlisiniz. Hər hansısa bir müalicə bəlkən də ala bilərsiniz. Ona görə qan donoru olmaq bu çox gözəl bir fikirdir. Və lütfən o sıralara qoşulun. Eyni zamanda mən bilim eşitmirəm. Polisemiyadan əziyyət çəkən sizə necə müraciət edə bilər?
Talasimiyadan əziyyət çəkən uşaqlar bizim yəni WhatsApp-a müraciət edə bilərlər. Əslində mənim nömrəm, yəni mən burada da nömrəmi qeyd eləyə bilərəm. 050-607-88-66 həm WhatsApp-la yaza bilərlər, həm bu bizim AS Talasimiya Instagram'da səhifədə yaza bilərlər, həm Facebook'da yaza bilərlər. Biz hər zaman cavab veririk. Yəni kim müraciət etmək istəyir, buyurun. Biz həmişə cavab verməyə hazırıq. Mən sizə təşəkkür etmək istəyirəm. Çox sağ olun ki, bu bizimlə canlı yayımdasınız. Mən sizinizi çatdırmaq istəyirəm ki, Talasimiya Federasiyası İctimai Birliyin sədri Nailə xanım Quliyeva bizimlə bu dəqiqə canlı olan yayımda idi. Sizə də uğurlar. Öncü babalarımızın hamısına Allahdan sağlamlıq deyirəm, şəfa deyirəm. Arzu edirəm ki, hər dediğimiz kimi 2000-2500 hər ay donora ehtiyacımız olduğu təqdirdə yüklər donorlar tapılsın. Çünki bizim bu körpə babaların həyatı məhz o donorların bizə və sizə əlbəttə ki təqdim etdiyi qan. Yəni varsa orqanizmimizdə və bu orqanizmdə sağlamdırsa, biz onu paylaşa bilərik. Həyat dil paylaşdıq. Qanımız da ən azı biləcəyik ki, bizim qanımızın az da olsa hansısa bir miqdarı, hansısa bir talasimiya əziyyəti, hemofiliyadan babaca körpə bağlıdır. Onun canını xilas etdik. Bəli, çox sağ olun, təşəkkür edirəm. Və demək istəyirəm ki, donorlar, biz sizə təşəkkür edirik, çünki siz müqəddəs insansınız. Çox sağ olun. Firxan, sizə təşəkkür edirik. Çox sağ olun. Amma dostlar, biz davam edirik və nəzərinizə həqiqətən çatdırmaq istəyirəm ki, bu dəqiqə bu çox önəmli bir məsələdir. Gəlin bunun üzərindən səthi keçməyək, çünki Nailə xanım da qeyd elədiyi kimi hər bir körpə balamıza nəzər alsaq ki, ayda 2000-2500 donora ehtiyacı var və hər bir donordan cəmi 250 qram qan götürülürsə və bu qan vasitəsilə biz xəstə uşaqlarımızın canını xilas edə bilərsə, onların həyatını uzun müddətli yaşaması üçün təminat zəmin yarada bilərsə, nə xoş bizə. Yəni donor olmaq Nailə xanım demişkən çox müqəddəs bir vəzifədir. Bu vəzifəni hər kəs layiqincə yerinə yetirə bilirsə nə xoş bizə. Bir də nəzərinizə çatdırım ki, elə təbibin də İctimaiyyət İdarə Heyətinin sədri Ramil bəy də qeyd eləmişdir ki, bir çox insanlar hal-hazırda narahatdır ki, karantinlə bağlı, bu virusla bağlı qan verən zaman təhlükə varmı, yoxmu? Nəzərinizə çatdırım ki, heç bir təhlükə yoxdur. Rahatlıqla gedib qan verə və yaxud da ki özünüzü yoxlaya bilərsiniz ki, sizin hemoqlobininiz uyğundursa sizdən qan alsınlar. Yəni, bunun koronavirusa yoluxma kimi faktına gətirib çıxarmayacaq. Çünki həm mərkəzin qan bankının daxilində bütün gigiyenik qaydalara riayət olunur. Bundan da əlavə olaraq bu xəstəlik qanla keçmir. Ona görə də narahat olmayan, rahatlıqla gedib qanınızı yoxladı verə bilərsiniz. Cəmi 15-20 dəqiqə vaxtınızı alacaq. Ərazi üzrə isə Mirəli Qaşqay 87 ünvanında yerləşir. Elə bütün lokasiyalarda mərkəzi qan bankı yığmış olsaz, düz bankın qabağına aparacaq, heç bir gözləmirsiniz, yaxınlaşırsınız qapıya, polislərə də müraciət edərək deyirsiniz ki, qan verməyə gəlmişəm. Həmin dəqiqə qeydiyyatdan keçirsiniz, sizə nömrə verilir, sizin qanınız yoxlanılır, qanınız 15 saniyə ərzində yoxlandıqdan sonra artıq verib donor ola bilərsiniz və ya yox kimi cavabını alırsınız. Donor ola bilərsinizsə, artıq həkim müayinəsinə gedirsiniz, təzyiqiniz yoxlanılır, həkim müayinə etdikdən sonra artıq 10 dəqiqəyə yaxın vaxtınızı alır ki, qanı verirsiniz, 250 qram sizdən qan götürülür. Amma verə bilmədiyiniz təqdirdə elə ilk baxışdan da və 15 saniyədən sonra qeyd olunanda ki, sizin hemoqlobin aşağıdır, o zaman sizə təəssüf hisslə qeyd olunur ki, siz donor ola bilməzsiniz. Çünki qanın faiz dərəcəsi var və o faiz dərəcəsi sizin öz sağlamlığınız üçün yetəri olmadığına görə başqasına donor olmaq kimi şansınız olur. Odur ki, körpə balalarımıza siz də yardımçı olun. Elə günü bugündən etibarən 24 saat ərzində günün istənilən vaxt istənilən saatı Mərkəzi Qan Bankına müraciət edin ki, bizim körpə balalarımıza gərəkli olan ay ərzində 2000-2500 qanın donorları sırasında elə sizin də adınız və əməyiniz olsun. Təşəkkür edirəm. Bugünkü yayımız bu qədər.